Neftçələ şəhər mərkəzi kitabxanasında həmkarımız Azərtacın müxbiri şairə Zərəngiz Dəmirçiqayanın 55 illik yubileyi qeyd olundu. Təşkilatçı kitabxananın metodika və bibliografiya şöbəsinin müdürü şairə Bədirə Niftəliyeva və kitabxananın direktoru Gülnarə Qasımova qonaqları və yubileyarı salamladıqdan sonra söz şagirdlərə verildi. Şagirdlərdən Miranə Babayeva, Əskərzadə Şahnaz, Kərimova Fatimə, Salahova Cahan, Fəracova Nurcan, Gözəlov Elvin, Bayramova Jalə, Əzizov Həmzə, Tarverdiyev Cavanşir, Xankişiyeva, Aylar şairənin şeirlərini oxudular. Tədbirdə Qafqaz Media İctimai Birliyinin sədri, şairə, ictimai xadim Hacı Azadə Talibabbasqızı Zərəngiz Dəmirçi Qayalı yaradıcılığına yüksək dəyər verərək onun Qarabağ mövzusuna həsr etdiyi əsərləri xüsusi qeyd etdi və Bədirə Həsən qızını, ustad qələm sahibi, şagirdləri isə Qız Qalası diplomu ilə təltif etdi. Azərbaycan Dövlət İqtisad Universitetinin baş müəllimi alim Nailə Yusifova belə tədbirlərin gənc nəslin maarifləndirməsində çox mühüm rol oynadığını qeyd etdi. Yeni yazdığı şeirlərini oxudu. Azərbaycan Rəssamlıq Akademiyasının nəzdində İncəsənət Kollecinin rəsm müəllimi rəssam xanım Əhmədova öz əl işi olan Nar Fantaziyası tablosunu yubileyərə təqdim etdi və ona yaracaq uğurları arzuladı. Rejissor bəstəkar İncəsənət Gimnaziyasının rejissor müəllimi Elgün Seyidzadə məktəbdə ictimaiyyətin qarşılıqlı fəaliyyətinin gələcək nəslin inkişafına böyük töhfə verdiyini söylədi. Zərəngiz Dəmirçi Qayalı tədbir iştirakçılarına minnətdarlığını bildirdi, kitablarını kitabxananın fonduna hədiyyə etdi. Sonda tədbir iştirakçıları xatirə şəkli çəkdirdilər. Talih Hüseynov, Ülkər İsmailova, qafqazmedia.az